İstanbulda çox rast gəlinən və dayaz sularda yumurta qoyan Asiya pələng ağcı qanadı sağlamlıq problemləri yaradır. Mütəxəssislər dişlədiyi insanlarda allergik reaksiyalara səbəb olan Asiya pələngi ağcı qanadına qarşı bələdiyyələrin dərmanlamanı artırılması lazım olduğunu vurğulayıblar. Eyni zamanda vətəndaşlardan açıq havada, eyvanlarda ağzı açıq su buraxmama xahiş olunub. Boğaziçi Universiteti Molekulyar Biologiya və Genetika bölümü dosent doktor Necla Birgül Yison İstanbulda çox rast gəlinən və dayaz sularda yumurta qoyan aqressiv növ həşərat sayılan Asiya pələngi ağcı qanadının dişləməsi insanlarda allergik reaksiyalara səbəb olduğunu deyib. Dosent doktor Yison Asiya pələngi ağcı qanadının paltarların üzərindən dərini dişləyə bildiyini, nematod, parazit və virus daşıdığı üçün bir sıra qızdırma və səpki, şişkinliklə müşahidə olan allergiyalı reaksiyalar yaratdığını bildirib.